Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri Masazır qəsəbəsində, Cantəpə ərazisində, Cantəpə marketə, məktəbinə, 142 yoluna yaxın bir ərazidə, sot yarımda qəşəng 7 daş kürsülü bir mərtəbə 3 otaq həyət evimizi sizə təqdim edirəm. Həyət evimiz 1,5 sot, sot yarımda yerləşir, belə desək, içi tam əşyalı satılır. Həyət darvazası görürsüz, maşın girən həyəti, mərkəzi kanalizasiyası, qazı, suyu, işığı, hər bir kommunal xətti var, ehtiyat su çəni var. Evin altı 2 metr boyunda zirzəmidir. Evimiz tam əşyalı vəziyyətdə satılır. Videonun irəliləyən dəqiqələrində görəcəksiniz. Zirzəmi bax bu vəziyyətdə hardasa 11-12 daş 2 metrdən çoxdur. Kombi işləşi vəziyyətdədir. Bütün otaqların altına keçmək olur, keçid var, böyük evdir, gözəl təmirli evdir. Telefon xətti, internet xətti evin yanındadır. Çox əlverişli yerdə yerləşir. 3 otaq böyük, paket kupçalı ipoteka şərtlərinə yararlı bir evdir. Qiymət 99 min manat. Real müştəri olsa endirim mütləq olunacaq. Evin də içində indi görəcəyiniz əşyalar, elektronik hər bir şey qiymətə daxil qalacaq. Bahalı mebelləri var. Evin içinə daxil oldum, hörmətli izləyicilərimiz. Geniş foye malik bir evdir. Qəşəng təmirli. Bu evin giriş holu hissəsi. Ev hardasa uzunluq 12 metrdir. Evin salon hissəsidir. Görürsünüz necə bahalı əşyalar var. Evdə nə görsəz qiymətə daxil qalacaq. Plazma televizor, masa dəsti, divan kreslo, kondisioner, hər bir şey qiymətə daxil qalacaq. İnternet xəttimiz var. Çox böyük, geniş, 3 otağa malik bir evdir. Bu əşyalar evin əşyalarına hörmətli izləyicilərimiz 27 min manat pul verilib. Dəyərli əşyalardır. Təmir də superdir. Evdə yaşayış yoxdur hələ ki. Boş evdir. Kim alsa həmin gündə evimizə köçə bilər. Qiymət 99 min manat. Sənəd paket kupça. Digər otaqlara keçirəm. Mətbəx görürsüz necə gözəl mətbəxdir. Bu mətbəx hissəmiz 10 kvadratdır, hörmətli izləyicilərimiz. Gördüyünüz bəzi evlərdə sırf əşya qalır, amma bu evdə isə şəxsi əşyalar da qalır. Qab, qaşıq, bıçaq, qaşıq dəsti, bax, nabor dəst qalır. Burada üst bahalı servizlər, qab, qaşıqlar var. Tost soğan, nə bilim, hər bir şey, stakan dəsti, qab dəsti, hər bir şey paltar yuyan qiymətə daxil qalır, hörmətli izləyicilərimiz. İsti sistemimiz, kombi, nə görürsünüzsə mebel və şəxsi əşyalar da, bax bu gördüyünüz qab, qaşıqlar, nabor dəsti hamısı qiymətə daxil qalacaq. Bahalı soyuducu, bahalı 9 kiloluq Samsung markalı paltar yuyan hər bir şey. Bu da evimizin yataq dəsti, hörmətli izləyicilərimiz. Bu yataq dəstinə 7-8 min manat pul verilib. Bahalı yataq dəstidir. Bax burada komod dəstimiz də var. Görürsünüz, bax necə gözəl, bahalı mebeldir. Çox geniş qabaret mebel. Bax bunun içində gördüyünüz, hörmətli izləyicilərimiz, plastilina mələfə dəsti də qalacaq, hörmətli izləyicilərimiz. Nə olsa evin içindən bir çöp belə olsun götürülməyəcək. Bahalı mebellərdir. Bax belə vəziyyətdə yuxarıda matras olmalıdır. O da qalır, hörmətli izləyicilərimiz, belə görürsüz bax bu cür tumbuçkalar da var. Hər bir şey qiymətə daxil qalacaq. Ev 3 otaqlıdır, 2 yataq otağı, mətbəx, salon, sanitar qovşaqdan ibarətdir. Bu da evimizin ikinci yataq otağı. Evimiz super təmirlidir. Yenə xatırladıram, Cantəpə ərazisində yerləşir. Hündür bir ərazidir, hörmətli izləyicilərimiz. Bu isə evimizin sanitar qovşaq hissəsi, döşəmədən isitməli. Bax bu cür vəziyyətdə təkcə bu moydadır. 650 manat pul verilib, üstü mərmərdən, döşəmə yerdən isitməli. Bax bu cür qəşəng evimiz. Nə görürsünüzsə qiymətə daxil qalacaq. Heç nə götürməyəcək. Şəxsi əşyalar, qab qaşıqlara qədər, servis dəstinə qədər qiymətə daxil qalacaq. Burada ət çəkən maşın var, evdə tost soran olsun belə hər bir şey qiymətə daxil qalacaq. Hə, bu da mətbəximizin bağlı forması, bu görürsünüz. Gizli işıqlar da mövcuddur. Bahalı Stol, stul, masa dəsti də var. 4 ədəd stol, 1 ədəd masa. 1,5 sotda Cantəpə ərazisində qiymət 99 min manata deyilir. Real müştəri olsa qiymətə daxil qalacaq. Digər fərqli 3 otaqlı evlərdən 2 qat böyük kvadrata malik evdir. Buyurun, hörmətli izləyicilərimiz, söz sizdə. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.